Seçkiler istənilən dövlət üçün demokratiya yolunda imtihan sayılır. Bu demokratiya sahəsində əsrlərlə ənənəsi olan Qərb, bu dəyərlər sisteminə yeni qoşulan ölkələr, hətta 100 yaşlı Türkiyə üçün də belədir. Türkiyə Cumhuriyeti yaradılmasının 100. illiyində demokratiyaya sadiqliklə bağlı daha bir sınaqdan keçdi. Mayın 14-də Türkiyədə prezident və parlament seçkiləri keçirilib. Yekun nəticələrə əsasən Cumhur İttifaqının namizədi, Hakim Ədalət və İnkişaf Partiyasının sədri, hazırki dövlət başçısı Rəcəb Tayyib Ərdoğan 49,51% səs toplayıb. Millət İttifaqının namizədi, müxalif Cumhuriyyət Xalq Partiyasının sədri Kamal Qılıçdaroğlu 44,85%, Ata İttifaqının namizədi Sinan Oğan 5,17% səs kazanıb. Seçkidən əvvəl namizədliyini geri götürən Məmləkət Partiyasının sədri Məhərrəm İncəyə isə seçicilərin 0,44% səs verib. Bununla da prezidentliyə namizədlərdən heç biri ilk turda lazım olan 50+1 səsi toplaya və qalib gələ bilməyib. Ona görə də mayın 28-də ikinci tur olacaq. Bu mərhələdə Rəcəb Tayyib Ərdoğan və Kılıçdaroğlu yarışacaq. Parlament seçkilərində isə AK Parti qalib gəlib. Hakim partiya Türkiyə Böyük Millət Məclisindəki 600 deputat yerindən 266-sını qazanıb. İkinci yeri tutan müxalif Cumhuriyyət Xalq Partiyası 28-ci çağırış qanunverici orqanda 168 millət vəkili ilə təmsil olunacaq. Yaşıl Sol Partiyası 62, Milliyyətçi Hərəkat Partiyası 51, İYİ Parti 44, Yenidən Rifah Partiyası 5, Türkiyə İşçi Partiyası 4 deputat yeri əldə edib. Bu seçkilər Türkiyənin demokratiyaya sadiqliyinin və bu yolla inkişaf etdiyinin göstəricisidir. Bir çoxları, daha doğrusu Türkiyəni sevməyənlər, seçkilərdən əvvəl Rəcəb Tayyib Ərdoğanın diktator olduğunu iddia edərək, prosesin onun xeyrinə saxtalaşdırılacağını deyirdilər. Ancaq mövcud iqtidar bu siyasi kampanyaların azad, ədalətli və şəffaf keçirilməsini təmin etməklə, Türkiyəni antidemokratiklikdə qınamaq istəyənlərin arzusunu gözündə qoydu. Türkiyə regionda və dünyada baş verən çox mürəkkəb hadisələr fonunda demokratik seçkilər keçirməklə bu dəyərlər sisteminə, Mustafa Kemal Paşa Atatürk'ün Respublika rejimi dedikdə demokratik sistemə malik dövlət forması nəzərdə tutulur deməyinə sadiqliyini bir daha ortaya qoydu. Seçicilərin milli iradəsini sərbəst şəkildə ifadə etməsi beynəlxalq müstəvidə bəzi anti-Türkiyə dairələrin pis niyyətini puça çıxardı. 14 may seçkilərinin yekunları 21 ildir hakimiyyətdə olmasından baxmayaraq xalqın böyük əksəriyyətinin Ərdoğana etimad göstərdiyini təsdiqlədi. Bəziləri bu seçkilərdə onun erasının bitəcəyini düşünürdü. Ancaq seçkilər sübut etdi ki, o hələ də Türkiyə dövləti üçün lider olmağa qadirdir. Birinci turda qalib gəlməsə də, Türkiyə seçiciləri növbəti dəfə Ərdoğana dəstək verdi. Onun ikinci turda parlaq qələbə qazanacağı gözlənilir. Türkiyə bu seçki ilə dünyanın bir çox dövlətləri üçün örnək olduğunu ispatladı. Türkiyədə prezident seçkilərinin ikinci turu mayın 28-də Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 105-ci il dönümündə keçiriləcək. 100 yaşlı Türkiyə Cümhuriyyətinə həmin günün uğurlu olacağını, Türkiyənin 100 ili üçün doğru zaman, doğru addım və doğru addımlarla yola davam edəcəyinə ümid edirik. Bütün hallarda qalib gələn Türkiyə və demokratiya olacaq. Bununla da 100 yaşlı Cumhuriyet yenə də dostlarını sevindirəcək, düşmənlərini məyus edəcək. Azad, ədalətli olmaq sənə yaraşır, Türkiyə.